Dollarlaşma ilə bağlı vəziyyət necədir? Çünki bir neçə il bundan əvvəl hardasa dollarda qoyulan əmanətlərin həcmi 80% ötürdü. İndi hal-hazırda vəziyyət necədir? Cənab prezident, dollarlaşma azalmaqda davam edir deməli. Bu daha çox deməli əmanətlərdə deməli. Bəli, əmanətlərdə bu üsulu çünki birisi əmanətlərdə faiz dərəcələri daha yüksəkdir. Biz kreditlərdə də deməli 3%-ə qədər təxminən əmanətlərdə daha çox 6%-ə qədər deməli görürük ki, dollarlaşma səviyyəsi aşağı düşür. Bu təbii ki, milli valyuta olan manatın faiz nisbəti nə qədərdir indi? Bu günlərisi də təxminən cənab prezident 5 dollar. 55% natiqə. İcazə versəniz cənab prezident, mən baxardım rəqəmə. 55%-dir də. Təxminən 55%. 63%. Yəni tendensiya var, trend dollar. Amma tendensiya müsbətdir. 38%-dən cənab prezident, cari ildə 38%-dən 35%-ə düşübdür. Deməli, kreditlərin dollarlaşması fiziki şəxslərin əmanətlərində 62%-dən birdən 54%-ə düşüb. Təxminən 12%-ə qədər düşüb. Uço dərəcəsi də 2 dəfə aşağı düşüb və son 2 ildə bəli. Bu ildə yəqin ki bu meyl davam etdiriləcək. Təbii ki, cənab prezident, inflyasiya səviyyəsindən, inflyasiya proqnozunun yerinə yetirilməsindən asılı olaraq yumşaltma prosesi davam etdirilə bilər. Burada iqtisadiyyatın sağlamlaşdırılması deməkdir. Sağlamlaşdırılması əsas indikatorlardan biridir. Kreditlərin uzlaşmasını özündə hiss etdirəcəkdir.